Əzəlsun Holdingin Azərbaycanın təsərrüfat sektorundakı rolu. Tarladan süfrəyədək şüarını biznes məqsədinə çevirən Azərsun Holding ölkə ərazisində iri kənd təsərrüfatı kompleksinə sahibdir. Şirkət tərəfindən 10 min hektardan çox ərazidə əkinlər həyata keçirilir. Burada qurulmuş orqanik gübrə istehsal müəssisəsi torpaqların münbitliyinin artırılmasına xidmət edir. Şirkətin təsərrüfat arenasındakı iri layihələrindən biri Biləsuvar rayonunda 3400 hektar əkinə yararsız ərazidə rekultivasiya işlərinin aparılması, drenaj kanallarının çəkilməsi, müasir damcılama və yağmurlama üsulu suvarma sistemlərinin tətbiq olunmasıdır. Ərazidə 400 mindən artıq nar ağacı əkilib. Həmçinin kənd təsərrüfatı kompleksi nəzdində Zaqatalada yerləşən illik emal gücü 5000 ton olan fındıq zavodu da fəaliyyət göstərir. Bu torpaqlarda Global GAP sertifikatı əsasında soya, pomidor, arpa, buğda, yaşıl noxud, qarğıdalı, günəbaxan, xiyar, badımcan, bibər və digər tərəvəzlərin əkini reallaşdırılır. Yığılan meyvə və tərəvəzlər kompleksin ərazisində yerləşən konserv zavodunda qısa zamanda təbii və təzə olaraq qablaşdırılır. Azərsun Holding ölkəmizin sakinlərini düşünərək onların sağlamlığı üçün əlindən gələni edir.